Tərlan Mikayılov adlı vətəndaşın Bakı-Sumqayıt yolundan Xırdalan şəhərinə girişi təmin edən məşhur Vaz dairəsindəki dəyişiklik barədə Azərbaycan televiziyalarına verdiyi müsahibələr sosial şəbəkələrdə gündəm olub. Yeniyavaz.com xəbər verir ki, sözü gedən şəxsin AzTV və Xəzər TV-yə verdiyi müsahibələr təzad təşkil edib. Belə ki, Mikayılov Xəzər TV-yə verdiyi müsahibəsində dəyişiklikdən narazılığını ifadə edib. Eyni mövzu barədə AzTV-yə danışan sürücü dəyişikliyin sıxlığı aradan qaldıracağını deyib.